Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Rəyiniz ata günəş olsun. Əziz dostlar, dünən çox faciəvi bir xəbər aldım. Və Azərbaycanın 60% gənclərindən biri olaraq, Milli Fədalə Hərəkatının təhsil şöbəsinin sədri olaraq çox üzülərək demək istəyirəm ki, SSR-də yetişmiş və ataları kommunist rejiminə, kommunist partiyasına qulluq eləmiş kəsimi bugün həmin o orada yetişmiş, o əxlaqla böyümüş həmin o radikal feministlər dünən məhkəmələri oldu və məhkəmə əsasında onlara 15 günlük inzibati həbs qərarı verdi və bu çox böyük bir əslində faciədir. Gənclərimizi radikallaşdıran, gənclərimizi etatizmdən uzaqlaşdıran və biriləri hüquq mühafizə orqanlarına düşmənçiliyi aşılayan həmin o kommunist nomenklaturasına yetişmiş insanlar gənclərimizin məhv edilməsi, gənclərimizin repressiya olunmasına göz yumurlar. Və təəssüflər olsun ki, nə Yazıçılar Birliyi, nə Bəstəkarlar İttifaqı, nə heç bir kəsim gənclərimizin məhv edilməsindən danışmırlar. Gənclərimizin yalnız asan xidmətdə, abad xidmətdə, dost xidmətdə, universitetlərdə təhsil alan gənclərimizin niyə Nazirlər Kabinetində, niyə parlamentimizdə, niyə idarəçilik sistemində icra hakimiyyətinə təmsil etmirlər? Bundan danışan yoxdur. Gənclərimizin bir qismi həmin radikallığa qoşulub ya heyvansevərlər, ya feminizm cəryanına qulluq edirlər və bununla da onların arzuolunmaz bir taleyini yaşadacaq bir dövlətçilikdən mərhum olmuş, dövlətçilik şüuruna sahiblənməmiş bir təfəkkürü Azərbaycana yeritmək istəyirlər. Və çox təəssüflər olsun ki, əcdadlarından qopmuş, əcdadlarından, dədə-babalarından milli mənəvi dəyər dediyimiz o Sovetdən qalmayan, Sovetdən öncə, çarizmdən öncə dövlətçiliyimizə sahib olmuş bir məmləkətin dünyaya 7 imperiyanı bəxş eləmiş, Midiyanı, Atabəylər, Ağqoyunlular, Qaraqoyunlular, Səfəvilər, Əfşarlar, Qacarları bəxş eləmiş bir məmləkətin Türk-Oğuz boylarını bir araya toplayaraq qüdrətli imperiyalara, cihanşumul bir imperiya çevirən bir məmləkətin qədim dastanları yaradan Kitab-ı Dədə Qorqud dastanını, Koroğlu dastanını, Əsl Kərəm dastanını yaratmış bir xalqın dünyaya ilk qadın sərkərdəni, qadın diplomatı bəxş eləmiş bir məmləkətin bugün gənclərimizi milli şuurdan, milli təfəkkürdən uzaqlaşdırıb, radikallaşdıraraq onları hüquq mühafizə orqanlarını düşmənçiliyi aşılayan Komünist Partiyasının SSR-i törtöküntülərinin bugün Azərbaycan gənclərinin məhv edilməsi, onların psixoloji məhv edilməsi, ailələrdə kommunizm əxlaqını, kommunist partiyası əxlaqını, marksizm və darvinizm əxlaqını Azərbaycana yeritmək istəyən Sovet törtöküntüləri, Azərbaycanın müstəqilliyin əleyhinə olan Əli Heydər Qarayevlərin, Mircəfər Bağılovlar əxlaqını Azərbaycana yeridən bu nəslin kəsimləri həmin o əxlaqda yetişmiş gənclərimizi bu bəlalardan xilas eləmək əvəzinə biz nə vaxta qədər bu xəbərlərdə gənclərimiz kitab oğrusu, gənclərimiz narkotikaya qurşanmış, gənclərimiz dövlət qurucularımızı təhqir eləyən bir kəsim kimi təqdim edəcəksiniz? Nə vaxta qədər bu cür təqdim edəcəksiniz? Baxın, bizim eramızdan əvvəl ən qədim dastanımız olan Oğuzların belə həsət aparacağı bir dastan olan Kitab-ı Dədə Qorqud dastanını biz yaratmışıq. Dünyaya ilk peyğəmbər bəxş eləyən xalqın, Zərdüş peyğəmbər bəxş eləmiş xalqın bugün gedib ərəblərin, farsların, rusların, ingilislərin köləliyini eləyən, o təfəkkürü daşıyan insanlar öz kökündən, öz milli dəyərlərindən uzaqlaşırlar. Nəyə lazımdır bu saxta və cəmiyyətimizi, xalqımızı ailə dəyərlərindən uzaqlaşdıran, feodal adətlərlə Azərbaycan xalqını milli köklərindən uzaqlaşdırıb, mentalitet adı altında sırayan bu zehniyyəti, bu sovet təfəkkürünü, marksist təfəkkürünü Azərbaycana yeridən və Azərbaycan gənclərini günü-gündən məhv eləyən, narkotikaya bulaşdıran həmin bu zehniyyəti mən başa düşə bilmirəm. Azərbaycanın 30 illik müstəqillik tarixində Azərbaycan gəncliyi heç olmadığı qədər azad, demokratik
müasir təfəkkürdə, müasir düşüncədə olan, lakin Novruzəli kimi Sovet törtöküntüləri bir məktubu göndərə bilməyən, Məhəmməd Həsən kişi kimi eşşəyin itirilməsindən dərd yanan və ölkədə rüşvəti, korrupsiyanı, seçki saxtakarlığını, ölkədə siyasi məhbus problemini yaradan bu Sovet törtöküntüləri Azərbaycan gənclərini məhv eləməkdə davam edirlər. Azərbaycan gənclərini siyasi məhbusa çevirirlər. Azərbaycan gənclərini yaltaq sürüsünə çevirirlər. Azərbaycan gənclərinə bir tribuna vermirlər. Heç bir siyasi partiya bugün Azərbaycan gənclərinə tribuna vermir. Heç bir icra hakimiyyətində, heç bir nazirlər kabinetində, Neftçalı Axsafa istisna olmaqla, heç bir sahədə biz gəncləri görmürük. Hani o gənclərimiz? Niyə elə gənclərimiz radikallaşmalıdır? Niyə gənclərimiz yaltaq sürüsünə çevrilməlidir? Bunu bizə yaraşarmı? Bizim dədə babalarımız bizə mi belə tərbiyə verib? Yoxsa dədə Qorqud bizə belə bir tərbiyə verib? Belə bir törəmi verib? Mən mətəl qalıram, düz deyirsiniz Şaban bəy. Mətəl qalıram ki, Azərbaycan gənclərini bu hala salan, bu təfəkkürə məhkum eləyən, lakin öz Şah İsmail Xətainin şahs Xətai ruhuna, İmadəddin Nəsimi kamilliyinə, Məhəmməd Füzulinin romantizminə insanları məhrum eləmək və bunu yasaqlamaq 70 il bizi Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycanın qurucu babalarından məhrum eləmək, Məhəmməd Əmir Rəsulzadə, Əli Mərdan bəy Topçubaşov, Fətəli xan Xoyski kimi Azərbaycanın sayılıb seçilən çarizm dövründə elitaya çevrilən bir aristokrat ailədə yetişmiş bu ailə bu cümhuriyyəti yoxdan var elədi. Həsən bəy Zərdabilərin, Mirzə Cəlillərin, Mirzə Fətəli Axundovların, Əhməd bəy Ağoğulların, Əli bəy Hüseynzadələri bəxş eləmiş dünyaya böyük marifçi bəxş eləmiş insanları biz unuttururlar. Azərbaycan gənclərini Hüseyin Cavidlər kimi, Əhməd Cavadlar kimi dövlətimizin, cümhuriyyətimizin fədailəri olan bu insanlar 37-ci ildə güllələndilər. Və 70-ci illərdə Bəxtiyar Vahabzadələrin, Aidə Manquliyevaların, İsa Muğannaların, Xəlilizə Ulu Türkləri bizə dünyaya bəxş eləmiş və bunun uğrunda Azərbaycanda meydan hərəkatını yaratmış bu insanlar 91-lər və meydan hərəkatı Azərbaycanın müstəqilliyinə qol çəkən insanlardılar. Amma Azərbaycan gəncləri bunu tanımır. Azərbaycan gəncləri Firudun Ağasoğlunu, Nəsib Nəsiblini və Hikmət Hacı Adzadər kimi insanları, ziyalarımızı, Cavanşir Quliyev kimi və yaxud da digər sənətkarlarımızı tanımırlar. Flora Kərimovanı tanımır Azərbaycan gəncliyi. Azərbaycan gəncliyi bugün səviyyəsiz, bayağı, Azərbaycan gəncliyini milli dəyərlərdən uzaqlaşdıran, bayağılığı aşılayan, zövqsüzlüyü aşılayan, meyxanaçılar kimi o, həmin o, dediyim kimi o Əlağə Vahid səviyyəsində heç bir intellektual səviyyəsi olmayan, qəzəl janrında bir şey yaza bilməyən o Pərviz Bülbülə kimi səviyyəsiz Azərbaycan meyxana sənətini papağını yerə vuran həmin o insanlar, Namiq Qaraçıxırlı, nə bilim Vüqar kimi o meyxanaçıların həmin o avtobus səviyyəsində, o nə bilim Manıs səviyyəsində meyxananı təbliğ edən insanlar tanımırlar. Və Azərbaycan gənclərinin zövqünü o qədər məhv eləyiblər ki, Azərbaycan gəncləri məhkum eləyiblər ki, radikallaşsınlar. Azərbaycan gənclərini məhkum eləyiblər ki, yaltaqlaşsın və onlara vəzifə versin. Budurmu sizin əxlaqınız, budurmu dövlətçilik şüurunuz, budurmu Azərbaycan cəmiyyətinə verdiyiniz töhfələr? Azərbaycan cəmiyyətinə nə töhfə vermişsiniz? Ay Sovet hökumətinin baş əyən, kommunizm əxlaqı ilə yaşayan həmin o dövrdə Azərbaycanın müstəqilliyin əleyhinə səs verən həmin o Arif Rəhimzadələr, nə bilim o Tahir Kərimlilər kimi, nə bilim Zabelin kimi özünü müstəqilliyimizin əleyhinə görən, Azərbaycanın xilasını Nərmanov kimi Rusiyada görən, Rusiya Dövlət Dumasına səs çıxara bilməyən, sözünü deyə bilməyən, Vladimir Putinin işğalçı siyasətinə səsini çıxara bilməyən həmin Sovet törtöküntüləri bugün hansı üzrə Azərbaycan gəncliyinin adından danışırsınız? Hansı Azərbaycan gəncliyinin bəyənmirsiniz? Bəyənmədiniz Azərbaycan gəncliyi 44 günün müharibədə sözünü dedi. Azərbaycan torpaqlarını azad elədi. Canını ortaya qoydu, canını fəda elədi. Gedin asan xidmətə, gedin dost xidmətə, abad xidmətə. Görün, həmin o Formula 1 yarışında, həmin o
Dediğim o İslam Həmrəli oyunların yarışlarında Azərbaycanı yüksək səviyyədə asayişi, təhlükəsizliyi, Azərbaycana gələn turistlərin, Azərbaycana gələn idmançıları yüksək səviyyədə qarşılayan, yüksək intellektə sahib olan, yüksək xarici dil biliyinə sahib olan Azərbaycan gəncləri deyilmi? Bugün universitetlərdə təhsil alaraq rüşvət verməyən, rüşvətə dirənən, korrupsiyaya dirənən, həmin o rüşvətxor rektorlara dirənən, biliyinlə, savadıyla və Cənab Prezidentin sayəsində xarici təhsil üzrə dövlət proqramından yararlanaraq dünyanın aparıcı universitetlərində təhsil alma hüququna nail olan həmin o gənclər deyilmi? Cənab Prezidenti